Torpaq. İlk baxışdan yerin üst hissəsini əhatə edə bilər. Amma bütün canlı varlığın obrazlı desək, yurdu, yuvasıdır torpaq. Bu yerlərin adamları torpağa tər tökərək ucalıb. Görünən bu geniş təsərrüfat əraziləri, gözəl təbiət, zəhmətkeş insanlar və masirlik Şərur elindəndir. Bu dəfə biz sizi torpağa bağlı insanları ilə seçilən, tərəvəz məhsulları ilə yerli bazarlarda bolluq yaradan Şəhriyar kəndindən salamlayırıq. Ölkəmizdə yeni islahatların aparılması, təhsil və sosial sahələrdə təkmilləşdirmə işinin görülməsi yeni uğurlardan xəbər verir. Ölkəmizin ayrılmaz parçası olan Naxçıvanda isə əhalinin firavan yaşayışı və quruculuq baxımından kəndlərimiz də şəhərləşir desək, yanılmarıq. Şərur rayonunun Şəhriyar kəndi də belə ünvanlardandır. Budur, hər şey göz qabağındadır. Hal-hazırda Azərbaycanın bu gözəl guşəsində, bu gözəl kəndində son zamanlar görülən abadlıq, quruculuq işləri insanların həyatını, fəaliyyətini, onların yaşayışını çox gözəl tərəfə dəyişmişdir. Kənd arası yolların abadlaşdırılması, kənd daxilində mövcud olan qaz xətlərinin, elektrik xətlərinin, su xətlərinin yenidən çəkilməsi, burada yaşayan insanların həyat və fəaliyyətinin daha yaxşıya yönünü dəyişmişdir. Təsəvvür eləyin ki, son zamanlar bizim kəndimizdə görülən quruculuq, abadlıq işlərinin nəticəsində biz o qədər rahatlıq tapmışıq ki, kəndimizin əhalisi, kəndimizdə yaşayan insanlar o qədər rahatlıq tapmışlar ki, rayon mərkəzinə getmək lazım deyil. Yəni, artıq demək olar ki, ödəmələrin hamısı kəndimizin özündə yerinə yetirilir. Telefon, teleqraf, internet xətləri mövcuddur ki, insanların da həyat və fəaliyyətinə bu çox gözəl təsir göstərir. Bu kənddə geniş quruculuq işləri aparılmış, yol yenidən qurulmuş, ümumtəhsil və uşaq musiqi məktəbləri üçün yeni binalar, kənd və xidmət mərkəzləri, həkim ambulatoriyası tikilmişdi. Bugün Naxçıvanda yeni tikilən məktəb binaları yeni texnologiyalar əsasında müasir dövrün tələblərinə uyğun qurulur. 224 şagird yerlik 2 mərtəbəli məktəbdə 16 sinif otağı, kimya, biologiya və fizika laboratoriyaları, hərbi kabinə, şahmat sinifi, kompüter, müəllimlər və psixoloq otaqları, STEM kabinəsi, kitabxana və idman zalı vardır. STEM kabinəsi bir elektron lövhə, 2 kompüter, 3D printer olmaqla digər texniki avadanlıqlarla təmin olunub. Bu da şagirdlərin hələ orta məktəbdən müasir texnologiyaları qavramasına şərait yaradır. Mən 8 ildir ki, bu məktəbdə fransız dili müəllimi kimi fəaliyyət göstərirəm. Əvvəlki illərdə məktəbimizin görkəmi bu cür deyildi, bu cür şəraiti yox idi. Hal-hazırda məktəbimiz öz görkəmini tamamilə dəyişmiş, müasir dövrümüzün ən gözəl məktəbinə çevrilmişdi. Məktəbimizdə maddi-texniki bazanın olması biz müəllimlərin işini asanlaşdırır, eyni zamanda şagirdlərimizin də böyük marağına səbəb olur. Ötən il məktəbimizdə demək olar ki, 100% nəticə oldu. 6 nəfər ali məktəbə, 1 nəfər isə orta ixtisas təhsili peşə məktəbinə daxil oldu. Məktəbimizdə STEM otağının olması şagirdlərin böyük marağına səbəb olur. İstər elektron lövhə, istər kompüter otaqları da şagirdlərin böyük marağına səbəb olur. Kompüterdə testlərin işlənilməsi, elektron lövhədə dərslərimizin əyani görüntüsü, dərsimizin daha da yaxşı effektli alınmasına, eyni zamanda şagirdlərin də böyük marağına səbəb olur.
Mən əminəm ki, bu cür hər tərəfli şəraiti olan məktəbdə sağlam vətənpərvər gənclər yetişəcək, təhsil sahəsində uğurlar əldə ediləcək. Mən öz adımdan və kollektivimiz adından bizlərə göstərilən bu cür qayğıya görə, şagirdlərimizə göstərilən bu cür qayğıya görə dövlətimizə öz minnətdarlığımı bildirirəm. Bu qayğıdan yararlanan Şəhriyar kəndinin məktəbliləri ölkəmizin gələcəyinə daha böyük töhfələr verəcək. Muxtar Respublikada gənc nəslin təhsili ilə yanaşı, onların istedad və bacarıqlarının üzə çıxarılması, asudə vaxtlarının səmərəli təşkili istiqamətində də ardıcıl tədbirlər görülür. Uşaq musiqi məktəbləri üçün yeni binaların tikilməsi də bu baxımdan mühüm əhəmiyyət kəsb edir. Şəhriyar kənd uşaq musiqi məktəbində fortepiano, tar, kamança, nağara, qarmon ixtisasları üzrə 109 şagird təhsil alır ki, onlardan 3-ü sağlamlıq imkanları məhdud uşaqlardır. Şagirdlərin təhsili ilə 29 müəllim məşğul olur. Məktəbdə xor kollektivi, xalq çalğı alətləri və nağara çalanlar ansambulları fəaliyyət göstərir. Şəhriyar Musiqi Məktəbi 1989-cu ildən fəaliyyət göstərir. Fəaliyyət göstərdiyi müddət ərzində Naxçıvan Muxtar Respublikasında keçirilən musiqi müsabiqələrində hər zaman yaxından iştirak etmişdir. Əlbəttə ki, 1989-cu ildən fəaliyyət göstərən musiqi məktəbimiz standartlara cavab vermirdi, binamız köhnə idi. Amma bu illərsi məktəbimiz çox işıqlı, müasir standartlara cavab verən bir musiqi məktəbinə çevrilmişdir. Hal-hazırda məktəbimizin şagirdlərindən bir neçəsi Asif Zeynallı adına Orta İxtisas Musiqi Məktəbində təhsil alırlar. Hətta ikisi oranı bitiriblər. İndi bu günlər bizimlə çiyin-çiyinə məktəbimizdə fəaliyyət göstərirlər. Musiqi məktəbləri milli musiqimizin yaşadılmasında xüsusi əhəmiyyət daşıyır. Bugün Muxtar Respublikamızda fəaliyyət göstərən 26 musiqi məktəbindən 24-ü müasir tələblər səviyyəsində qurularaq istifadəyə verilib. Muxtar Respublikada həyata keçirilən tədbirlər sayəsində musiqinin ilk pilləsindən başlamış ali musiqi təhsilinə dək tədris yüksək səviyyədə təşkil olunmuşdu. Elə Şəhriyar kənd uşaq musiqi məktəbindəki kimi. Şəhriyarda əhalinin rahatlığı üçün, eləcə də gənc nəslin bu kənddə işlə təminatı üçün həm də kənd mərkəzi yaradılmışdı. Təbii ki, bu da hər bir kəndin yaşayış tərzinin, əhalisinin firavanlığının artırılması, işlərinin qaydasına qoyulması deməkdir. Bugün Şəhriyar kəndi kiçik bir şəhərciyi xatırladır. Dövlətin xalqa göstərdiyi bu qayğı kənd əhalisinin işini demək olar ki, yüngülləşdirmiş, əhval ruhiyyəsini yüksək səviyyədə etmişdir. Naxçıvanda insan amili. İnsanların sağlamlığı,
Əhaliyə nümunəvi tibb xidməti hər zaman diqqətdə saxlanılır. Bu baxımdan Şəhriyar kəndində nümunəvi həkim ambulatoriyası yaradılıb. Bugün Şəhriyar kəndi Azərbaycanın müasir kəndləri sırasına daxil olub. Kənddə yeni məktəb binasının, uşaq musiqi məktəbinin, kənd və xidmət mərkəzlərinin, həkim ambulatoriyasının, yolun və digər sosial obyektlərin istifadəyə verilməsi sakinlərin rahat yaşayışına hesablanıb. Kənddə yaradılan şəraitin nəticəsidir ki, insanlar burada daimi məskunlaşmaq üçün öz gün güzəranlarını, məişət şəraitlərini daha da yaxşılaşdırırlar. Naxçıvanda sağlam iqtisadi rəqabət mühiti yaradılıb. Bu baxımdan kəndlərimizdə belə sakinlər kiçik istehsal müəssisələri yaradaraq Naxçıvanın iqtisadiyyatına töhfə verirlər. Şəhriyarda fəaliyyət göstərən Yusifoğlular mebel sexi təkcə kəndin deyil, həm də rayonun məişət mebellərinə olan ehtiyacını ödəyir. Biz 2010-cu ildə belə bir qərara gəldi ki, bizim Şəhriyar kəndində belə bir sex quraq. Çünki bu bizim dədə-baba sənətimiz olduğu üçün bunu davam elətdirmək istəyirik ki, ən azından heç olmasa biz də kiməsə, yəni dəstək duraq, yanımızda işləyən və yaxud da evlərdə sarış olan da ən azından öz kəndimiz üçün, öz rayonumuz üçün və yaxud müxtar respublikamız üçün gələcəyimiz üçün də yəni, bu işi qurmağa qərar verdik, qardaşımla işləyirik. Biz dövlətimizdən da minnətdarıq. Güzəşli şəkildə bizə kredit şansı yaratdıqlarına görə yəni biz kiçik sex olsaq da çalışırıq ki, fəaliyyətlərimiz daha böyük olsun. Mətbəx mebelidir, yataq mebelidir, uşaq otağıdır. Yemək salonudur. İstənilən zövqə, istənilən rəngdə, istənilən tonlarda fərqi yoxdur. Müştəri necə istəyirsə, o rənglərdə, o modellərdə çalışdığımız qədər müştərin məmnun eləməyə çalışırıq. Şəhriyar kəndinin sakinləri torpağa bağlı insanlardır. Bu yerin adamları sanki torpağa nəfəs verir. Torpaq isə bu zəhmətkeşləri ucaldır. Kəndin məhsuldar torpaqlarının olması burada heyvandarlığın, maldarlığın, əkin-biçinin işinə şərait yaradır. Təbii ki, torpaqların əkilməsi dövlətin inkişafına töhfədir. Elə ki, yaz gəldi, kənd sakinləri qazanç mənbəyi olan torpaqla, əkin-biçinlə məşğul olurlar. Şəhriyarın geniş təsərrüfat əraziləri var. Kənd sakinlərinin hektarlarla torpaq sahəsi var ki, onlar burada kartof, qarğıdalı, buğda, yonca əkirlər. Hazırda zəmilərdə suvarma işi aparılır. Gördüyünüz bu saha bizə aiddir. 3 hektar kartof sahasıdır. Bu kartof sahasını payızda sürdürmüşük, tam yaz əkininə hazır eləmişik. Payızda üzvü kübrələrlə tam təmin eləmişik. Yazı da kartofu dövləti sağ olsun, mineral kübrələrlə tam təmin eləyib bizi. Hal-hazırda kartofumuzu əhmişik, indi suvarma işlərinə baxırıq. Əlavə biz tək kartofla yox, taxılçılıqla da məşğuluq. Qarğıdalı əkinlərinə yerlərimizi hazırlamışıq. Tam şəkildə hazırdır. 3 hektar buğda sahəmiz var, 4 hektar da qarğıdalına hazırlamışıq. Suvarma ilk növbədə kartofdan başlamışıq. Kartofu birinci ilk suyunu veririk. Hamısını darmanlamışıq. Taxılı bir üzdə birinci suyunu hal-hazırda vermişik. Su içibdir. Məhsulumuz borular, bərəkətli olar. Bu yurt yerimizin yaxşı kartofu və qarğıdalısı olur.
Şəhriyarın ərazisində bitən bu nemətlər bazarın tələbatını ödədiyi kimi həm də sakinlərin qazanç mənbəyidir. Kənd sakinləri öz təsərrüfatlarını genişləndirmək məqsədi ilə tez-tez dövlətin onlara yaratdığı şəraitlərdən, güzəşli kreditlərdən istifadə edir. 2021-2025-ci illərdə kənd təsərrüfatı məhsullarının istehsalı, emalı və ixracının stimullaşdırılmasına dair dövlət proqramına uyğun olaraq bu kənddə də aqrar sahədə məhsul istehsalına diqqət artırılır. Şəhər rayonunun ən gözəl torpaqları demək olar Şəhriyar kəndindədir. Gördüyünüz kimi kartof əkmişik. Bir də taxıl əkirik, bir 5 hektarda taxıl əkmişəm. Taxıl da yüksək verimi vardı, yəni 70 sentindən yuxarı taxıl verir. Qarğıdalı əkmişik, demək olar ki, onu da yüksək sentindən, yəni 130 sentindən, 140 sentindən yaxın götürürük. Dövlət sağ olsun, bütün köməkləri eləyir, kübrədir, puldur, su sistemidir, arxaları qazırlar, təmizləyirlər, hamısını dövlət kömək edir. Terminal götürür, nağda pulumuzu verir. Taxılda götürür, qarğıdalına götürür, kartofu da çıxardırıq, yəni yeri bazarda soyutma ambarına var, saxlayırıq qışda da. İndi bu dəqiqə ambarda kartoşkamız vardı, saxlamışıq, çıxardıb bazarda satırıq. Şəhriyar kəndinin təsərrüfat üçün əlverişli düzənlik sahələrinin çox olması burada heyvandarlığın inkişafına şərait yaradır. Kənd sakinlərinin əksəriyyəti daha çox elə heyvandarlıqla məşğul olur. Maldarlıq da bu kəndin zəhmətkeş adamlarının əsas məşğuliyyətlərindən biridir. Kənd adamları dövlətin yaratdığı güzəşli kreditlərdən istifadə edir, öz mal qarasının sayını artırır, nümunəvi təsərrüfat sahiblərinə çevrilirlər. Özümüz biləndən belə mal qara üçün, təsərrüfatımızı artırmaq üçün belə həvəsimiz olub. Bugünkü gündə də mal qaramızı şükür yavaş-yavaş artırırıq. Südü, qatığı, pendiri bazarlarımıza çıxardırıq, satırıq. Dövlətdən krediti götürmüşük, onun üçün də o təsərrüfatımızı genişləndirməyə çalışırıq. Şükür, torpaqlarımız da var, onları da əkirik, taxıl da əkirik, qarğıdalı əkirik, yonca əkirik mallarımızın deyək, qidalanması üçün ambarlarımıza yerləşdiririk. Ümumiyyətlə, Muxtar Diyarın hər bir kəndində zəhmətsevər insanlar öz təsərrüfatları ilə, alın tərləri ilə dövlətimizin inkişafı naminə çalışırlar. Əslində, torpağı əkib becərmək də ölkəmizin iqtisadiyyatına bir töhfədir. Bu baxımdan şəhriyarlılar da əkin biçinlə, baxçılıqla məşğul olurlar. Kənddə sakinlər 22 hektar ərazidə ərik bağı, 2 hektarda cəviz, 2 hektarda göycə, 2 hektar ərazidə isə şaftalı bağı yaradıblar. 2021-2025-ci illərdə meyvəçiliyin və tərəvəzçiliyin inkişafına dair dövlət proqramının icrasına uyğun olaraq kənddə meyvə bağlarının sayının artırılması, geniş ərazilərdə yeni üzüm bağlarının salınması da nəzərdə tutulur. Ölkəmizin iqtisadi gücü, insan amilinə verilən dəyər, yaradılan hər bir şərait bu yurt yerlərimizdə insanların rahat yaşayışına xidmət edir. Bizim borcumuz, burada yaşayan insanlarımız artıq nəzərə alırlar və başa düşürlər ki, bu görülən quruculuq işlərini təkcə həyata keçirməklə iş bitmir, həm də bunu qoruyub gələcək nəsillərimizə çatdırmaq lazımdır. Biz gələcəyə daha geniş ümidlə baxırıq və gələcəkdə bizim burada yaşayan insanlarımızın həyat və fəaliyyəti daha gözəl nəticələrə gedib çatacaqdır. Şərur rayonunun kiçik bir kəndi olan Şəhriyar özünün gözəlliyi, məğrurluğu və masirliyi ilə güclü və qüdrətli Azərbaycan dövlətinin kiçik bir kəndinə nümunədir.